Hər kəs salam, mən Ayxan. Bu günləri Brawl Stars-a artıq 12-ci sezon gəldi. 12-ci sezon həqiqətən mükəmməl bir sezon olacağını düşünürəm. Həm də yeni karakterimiz var. Yeni kromatik karakteri də həddindən çox xoşuma gəldi. Adı Jannetty nədirsə. Yəni adını bu günlük deyə bilməsəm də, gərək videodan əvvəl girib baxardım ya mən bunun adının deyilişinə. Yəni bu videodan sonra bunu çəkim, videonu yükləyək, sonra baxacağam. Bunun ultisi çox xoşuma gəlir. Ultisi qəşəngdir. Ulti superdir. Bəyəndim. Əladır. Və mən bu arada sizlərə demişdim ki, facecamlı videolar gələcək. Facecamlı videonun gəlmək səbəbi də ondan ibarətdir ki, yəni imtahana hazırlaşıram. Məlum məsələdir o. Ondan əlavə də hal-hazırda otaq hazır deyil. Yəni video çəkdiyim otaq hazır deyil. Kompüter falan ora yığmalıyam, tripod falan. O da bir dəqiqə imtahanlarla məşğul olduğum üçün, yəni dərslərlə məşğul olduğum üçün o alınmır. Ona görə də qərara gəldim ki, belə bir şey edeyim. Amma ümid edirəm ki, tezliklə facecamlı videolar gələcək. Və kanalımıza abunə olmayıb, like atmayan dostlarımız da varsa, kanalımıza abunə olsunlar, bildirişləri açsınlar və bu videomu da altdan like atsınlar. Çünki siz mənim videolarıma like atdıqca, izlədikcə, abunə olduqca, mən daha çox həvəsə gəlirəm və daha yaxşı videolar çəkməyə çalışıram. Burada görə ücretsiz olaraq nələr var? Güc puanı var, 150, alaq. Bunu hansına verək? Bir dəqiqə. Bunu mən hansına versəm yaxşı olar. Nəyə verək bunu? Gəl verək də buna verək. Nə fərqi var ki, onu saxır əvvəl. Şey eləyəsəyəm, verəsəyəm. Ücretsiz burada altının verdi, 300 altın. Nə də olsa superdir, ücretsiz verir. Və burada Leon'dan Crow satışdadır. Biri yox elə ikisi də. 15.82 dollardır. Yəni, dəyər mi, dəyməzdimi? Yəqin ki, dəyər. 700 daşdır da onun biri. 700 daşdırsa, burada əgər 700 daş almaq istəsək, nə qədər eləyər? Yəni, 2. Ooo. Yaxşıdır. Həqiqətən yaxşıdır. Yəni, super indirimdədir. Nəysə. Burada mən sezonumuza baxdıq, 12-ci sezon gəldi, hər biriniz üçün uğurlu olsun. Bilmirəm, mən bu sezon Brawl Pass-ını alaram, almaram. Ancaq tezliklə qutuları yığıb, qutu açım videosu gələcək. Ayrı da deyəcək bir şey qalmadı deyə düşünürəm. İnşallah gələn videolarda görüşmək üzrə. Özünüzə yaxşı baxın. Bundan sonra daha yaxşı videolar çəkəcəm. Elə ümid edirəm. Sadəcə dərslərlə bağlı olduğu üçün mən tez-tez video ata bilmirəm. Və siz də mənə dəstəyinizi əsirgəməyin, aşağıdan like atın, videomu dostlarınızla paylaşın ki, kanalımız düşməsin. Nəysə dostlar, gələn videoda görüşmək üzrə, özünüzə yaxşı baxın, sizləri sevirəm, indi isə bye-bye.